Hər vaxtınız xeyirli olsun. 3 mərtəbəli paket kupçalı dövlət ipotekasına yararlı nəhəng 5 otaqlı gözəl bir həyət evini çəkib təqdim eləyirəm. Görürsüz, evin ön tərəfdən giriş hissəsi, həyətyan sahədə maşın daxil olur. Evin alt tərəfi qarajdır. Qaraja 3 yerdən giriş var. Biri maşınla, bir evin daxilindən, bir də həyətyanı sahədən. Görürsüz, alt hissə bu qaydadadır. Birinci və ikinci mərtəbə monolit betondur. Qaraja da jalüz, uzaqdan dörr olma sistemlə təchiz olunmuş jalüz darvaza quraşdırılıb. Evin ön hissəsində də o cümlədən evin daxil oluruq yaşayışın birinci mərtəbəsində birinci mərtəbə bütünlüklə istipoldur. İkinci mərtəbədə monolit betondur. Ümumilikdə binanın yekununda beton kəmər atılıb və üst hissə dam örtüyü hissəsi izolyasiya olunub. Bura zal hissədir, bura mətbəxdir, santexnik 2 ədəd santexnik işi görülüb. İstipolla yanaşı radiator xətləri də çəkilib. Hansından istəsəz təbii ki, ondan istifadə edəcəksiniz. İlk mərtəbənin yataq otağı və sanuzel. Evin daxilindən qaraja giriş, baxın, pilləkənin alt hissəsindən də kollektor sistemi də burada qoyulub. Yəni 3 yerdən qaraja giriş var. Bütün incə nüanslar düşünülüb. Evin qiyməti təklif olunur 165 min manatdan. Masazırda yerləşir, tam storun arxa tərəfində asfalt yolunun üzərində 6 nömrəli məktəbə çatmamış. Metroya gedən marşrut yolunun 100 metrliyində, o cümlədən məktəbi, Araz marketi, bağçası və sair hər biri 100 metrlik məsafədədir. Bura yaşayışın ikinci mərtəbəsində 3 ədəd yataq otağı yerləşir. Bir-birindən geniş otaq ölçüləri mövcuddur. Bu isə ümumilikdə 5-ci otaq. Evin qiyməti 165 min manatdan təklif olunur. Əlaqə nömrəsi qeyd edeyim: 077 744 36 33. Satışda hər bir uyğun evlərimiz var. Kanala daxil olub izləyə bilərsiniz. Həmçinin bizə dəstək olmaq üçün videonu bəyənib paylaşmağı unutmayın. Öz fikirlərinizi də rəy bölməsində yaza bilərsiniz. Sağ olun hələlik.